Hacım Şahin, Azərbaycanlı ilahiyyatçı, din xadimi, mənəvi dünya, milli mənəvi dəyərlərimizin təbliği ictimai birliyinin təsisçisi və sədri, Qafqaz Müsəlmanları İdarəsinin Nəsimi rayonu üzrə nümayəndəsi. Şahin Hüseynoğlu Həsənli 7 iyul 1974-cü ildə Bakı şəhərində dünyaya gəlib. 1981-ci ildə Bakı şəhər 189 saylı orta məktəbin rus bölməsinə daxil olub. 1991-ci ildə həmin məktəbi bitirib. 1991-ci ildə Azərbaycan Texniki Universitetinin maşınqayma fakültəsinə daxil olub. 1995-1997-ci illərdə hərbi xidmətdə olub. 1999-cu ildə Azərbaycan Dövlət Texniki Universitetindəki təhsilini bitirib. 2001-2004-cü illərdə Bakı Dövlət Universitetinin Tarix Fakültəsində 2-ci ali təhsil alıb. 1998-2001-ci illərdə təsisçilərindən olduğu İkmal Gənclər Birliyinə sədrlik edib. Rəhbərlik etdiyi qurum ölkənin müxtəlif rayonlarında nümayəndəliklər açıb, Ümumrespublika miqyasında müxtəlif tədbirlər keçirib. Fəaliyyətinin əsas istiqaməti milli mənəvi dəyərlərin, sağlam həyat tərzinin və vətənpərvərlik hissinin gənclər arasında təbliğ olub. 2001-ci ildən Bakı şəhəri Nəsimi rayonunda yerləşən Məşədi Dadaş məscidində imam cəmaatdır. Bu və öncəki illərdə müstəqil şəkildə dini mütaliə ilə məşğul olub, dini mövzularda dərs tədris edib. Xüsusilə əqaid, fəlsəfə, əxlaq, təfsir dərslərini tədris edib. 2007-ci ildə Mənəvi Dünya Milli Mənəvi Dəyərlərimizin Təbliği İctimai Birliyini təsis edib. O zamandan quruma rəhbərliyi edir. 2013-cü ildə Məşədi Dadaş Məscidinə Axund, 2014-cü ildə isə Qafqaz Müsəlmanları İdarəsinin Nəsim rayonu üzrə səlahiyyətli nümayəndəsi təyin olunub. Heç bir siyasi partiyaya üzv deyil. Azərbaycan, Ərəb, Fars və Rus dillərini bilir. Uzun illərdir ki, həc karvanına rəhbərliyi edir və həc zəvvarlarla xidmət göstərir. Onun Haradan Başlamalı adlı nəşr olunmuş kitabı var. Ailəlidir, 2 qızı və 2 oğlu var.